övlad cavanlaşır, ata qocalır. Övlada hər yaşda dayaqdır ata. Ömrünün sarayı qat-qat sökülsə, saqqalı ağarsa, saçı tökülsə, qaməti əyilsə, beli bükülsə, yenə övlad üçün bir dağdır ata. Həsən xan deyir ki, atanla gül ki, ata kövrələndə gözünü sil ki, nə qədər ömrü var, qədrini bil ki, bir gün bu dünyada qonaqdır ata. Allah ataları qorusun, Həsən...